Ömer Lale Cəlilzadə, Azərbaycan Qızıl Aypara Sumqayıt Şəhər Bölməsinin könüllüsüyəm. Mən burada əsasən psixososial dəstək siyasətindən, bu siyasətin əsas strategiyalarından, eyni zamanda icmaya məlumatların düzgün çatdırılması və düzgün çatdırılmış məlumatların nə qədər əhəmiyyətli olduğundan bilgiləndim. Əsasən böhran vəziyyətindən əziyyət çəkmiş və stresli vəziyyətdə düşmüş insana hansı formada yanaşaraq onun vəziyyətdən çıxış yollarını öyrəndim.